it heç qabağa da getmir. Deyirəm, kəş ki, itin dili olaydı, deyirdi, getmə Reyxan, dur. Qızıma zəng vurdum, qızıma deyirəm, abala, Reyxana zəng vuram, götürmür. Nəsə olub, 100% bilirəm, nəsə olub. Metronun içində dedim, zəng yolundu mənə. Dedim, müstəntiq zəng elədi. İlqara zəng vuram, görüm, İlqar ağlayır. Və de, Reyxan bir də yoxdur. Yoxdur, mən heç inanmaq istəmədim. Sekund oldu. O qədər bərk sürüb ki, daha videoda görünür, o qədər bərk sürür ki, O, bilirəm, o sürücünün də, vuranın da 15-14 yaşlı qızı var. İçkili halda mən vururum onun uşağım. Təsəvvür edir, yerimizi dəyişək, o özünü necə hiss edir? Bəs sən içməsəydin, mənim uşağım idi, sağ olacaqdı. Mənim uşağım ürəyində o qədər arzusu var idi. Həyatı sevirdi. O uşaq elə uşaq idi, heç nədən yorulmazdı. Sürət növündə idi, bunda belə deyək, yuxarı dırmama. Respublikada ondan mən deyərdim, güclü qalxan olmayıb qızlar arasında. Rəssam olub, Əzim Tadı da oxuyub, qutarıb. Buba burada özünü çəkdi o. Özünü iti, itləri o qədər sevirdi ki. Avropada çox olduğundan, evdə kitab oxuduğundan. O qədər düzgün uşaq olub ki, o toka pişoxotda keçərdi, keçiddə keçərdi, svetoforda keçərdi. Uşaq oradan 150 metrə piyada gəlib ki, o yolu keçmək üçün. Bəlkə deyirəm, 5 dəqiqə gec gələydi. Uşaq bir dənə addım atıydı. Nə bilim, indi elə deyirik. Sadəcə demək istəyirəm ki, bu şoförlər gözə açıq olsunlar. Piyan vəziyyətdə oturmasınlar ola. Öz uşaqlarını da fikirləşsinlər.